Azərbaycanın Los Angeles'teki baş konsulluğu ve Şimali Kaliforniya Azərbaycan Mədəniyyəti Cəmiyyətinin keçirdiği mərasimdə Azərbaycan icmasının üzvləri, jurnalistler, həmçinin dost icmaların nümayəndələri iştirak edirdilər. Qarşıdan gələn Zəfər Bayramı. Azərbaycanın Los Angeles'teki baş konsulu Ramil Qurbanov 1991-ci ildə müstəqilliyini bərpa etmiş Azərbaycanın böyük çətinliklərlə üzləşdiyini, ancaq 1993-cü ildə hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyevin apardığı uğurlu siyaset nəticəsində ölkəmizin böyük bəlalardan qurtulduğunu, ölkəmizin bütün sahələrdə inkişafı üçün möhkəm təməllərinin qoyulduğunu bildirdi. O, məhz bu təməllər üzərində güclənən Azərbaycanın Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi, müzəffər Azərbaycan ordusunun şücaəti ilə 2020-ci ildə torpaqlarını işğaldan azad etməsi və 2023-cü ildə suverenliyimizin tam bərpa edilməsi ilə tarixi ədalətin əldə olunduğunu vurguladı. Şimali Kaliforniya Azərbaycan Mədəniyyəti Cəmiyyətinin prezidenti Aynur Ağayeva da çıxış zamanı Azərbaycan tarixində əlamətlər olan 3 hadisə, Respublikamızın müstəqilliyinin bərpası, ümummilli lider Heydər Əliyevin müasir Azərbaycan dövlətinin qurulmasındakı rolu və vətən müharibəsi nəticəsində torpaqlarımızın azad edilməsi haqda qonaqlara məlumat verdi. O, cəmiyyətin vətən naminə gördüyü işlərdən də danışdı. Müharibə vaxtı bizim icmamız doğrudan da birləşdi. Biz Azərbaycanda bir yumruq olan kimi burada da biz bir yumruq olduq. Buranın senatorlarından, deputatlarından kampaniyalar keçirirdik. Azərbaycanı burada tanıtdırırdıq. Çünki Kaliforniyada ermənilərin sayı çoxdur, təbii ki, və ona görə onların səslərini hamı eşidir. Onların hökumətdə işçiləri olur deyən Azərbaycanın səsi eşidilmirdi. Ona görə biz müharibə vaxtı bizim işlə, burada gördüyümüz fəaliyyətlərin çoxu Azərbaycanı tanıtmaq idi və Qarabağı tanıtmaq idi və buradakı cəmaat anlasın, başa düşsün bu konflikt deyək ki, nədən idi, nədən ibarət idi. Tədbirin bədii hissəsində də Azərbaycan sevgisi hakimidir. Azərbaycan televiziyasının solisti 6-cı Muğam televiziya müsabiqəsinin qalibi Almaxanı Məhmədli Sarı Gəlin, Qaragilə kimi sevilən xalq mahnılarını ifa etdi. Kaliforniyada fəaliyyət göstərən Azərbaycan icması üzvlərinin və az yaşlılardan ibarət Azərbaycan rəqs ansamblının ifası da maraqla qarşılandı. Biz həddini artıq xoşbəxtik ki, 2020-ci ildən etibarən bizim ordumuz dayanmadan bizim torpaqlarımızı geri almağa başladı və keçən ay nəhayət ki, hətta Xan kəndində bizim bayrağımız dalğalanmağa başladı. Bu bizə həddindən artıq çox qürur hissi verir. Bu səfərki tədbir hətta keçən ilki tədbirlərdən çox daha fərqli idi bizə hissiyat olaraq. Çünki biz bu səfərki tədbirdə artıq qalib bir millət olaraq çıxış edirdik. Baxırdıq nəğmələrimizə və bu bizə çox böyük bir qürur hissi verirdi. Bu gözəl konsert idi. İnsanlar Amerika Birləşmiş Ştatlarında öz ölkələrini dəstəkləyirlər. Gözəl gecədir. Azərbaycan mədəniyyəti və incəsənəti haqqında çox şey öyrəndik. Çox əla performansdır gənc qızların rəqsi. Onlar öz mədəniyyətlərini Amerika Birləşmiş Ştatlarına təbrik edirlər. Tədbirdə Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən şəkillərdən ibarət sərgidə təşkil edilmişdi. Nemət Tayroğlu, Azərbaycan Televiziyasının Amerika Bürosu San Jose, Kaliforniya.